Gördüyümüz minalar istiqamətlə qəlpələnən minalardır. Canlı heyəti öldürmək üçün nəzərdə tutulubdur. MON 50 və MON 100 minası adlarından görüldüyü kimi 50 metrdəki heyəti məhv eləmək üçün 100 metrdəki heyəti məhv eləmək üçün nəzərdə tutulubdur. İçərisində hazır qəlpələr var. MON 50 minasında 485-540-a yaxın silindrik qəlpələr var. MON 100 minasında isə bax burada gördüyünüz kimi 400-ə yaxın böyük silindrik qəlpələr var. MON 50 minası tələ məftil ilə quraşdırıla bilir, eyni zamanda elektrik naqili ilə də idarə olunan minaya çevrilə bilir. MON 100 minası əsasən elektrik naqili ilə birləşdirilir, puskuda dayanılır və düşmən yaxınlaşanda işə salınır. Bu minalar baxmayaraq piyada üçün nəzərdə tutulubdur. Avtomobil kolonunun qarşısında partladıldıqda, məsələn, MON 100 minası statistikaya görə öndəki avtomobili dəlik-deşik edib, ikinci avtomobilin içərisindəki heyəti məhv etmə qabiliyyətinə malikdir.